Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Bugünlər sizə Binəqədi qəsəbəsində olan gözəl çotaqlı evimizi təqdim edəcəyik. Evimizin yerləşdiyi yerə görə məktəb, bağça, marketlər, dayanacaqlar və s. digər yaşayış obyektlərinə yaxın bir ərazidədir. Ümumilikdə 2 sotda da evimiz, belə bir giriş sahəsi var. Bu sahədə olan gözəl evimizdir. 3 otaqlıdır, bir daha bildirim. Evin öz sahəsi təqribi olaraq 100 kvadrat metr təşkil edir. Geniş sahəli evdir. Mən sizə hal-hazırda evin fasad görünüşünü təqdim edirəm. Bu isə evimizin həyət yan sahəsidir. Səliqəli şəkildə tam ehtiyaclarla üzlənib. Evdə qaz, su, işıq, hər bir şey yerli yerindədir. Bütün kommunallar istifadəyə yararlıdır. Kürsülü evdir evimiz. Əlavə olaraq kombi xətləri çəkilib. Evin yan tərəfində belə bir kiçik zirzəmi sahəsidir. Əlavə olaraq evimiz qoşadaşdır tam olaraq. Ümumilikdə bir daha bildirim ki, evin öz sahəsi 100 kvadrat metr təşkil edir. Evin arxa sahəsi divara bir çik deyil, gördüyünüz kimi. Lazım gələrsə bu sahəni də istifadə etmək mümkündür. Kürsülü evdir və evin pləkən sahəsi ağlay daşlarla üzlənmişdir. İndi isə keçək evin içərisinə, mən sizə otaqlarla bir-bir tanış edəcəm, hörmətli izləyicilər. Biz hal-hazırda evin giriş sahəsindəyik, hörmətli izləyicilər. Evdə hal-hazırda tikinti tamamlanma işləri gedir. Ev səliqəli şəkildə, təminli şəkildə alan şəxsə təhvil veriləcək. Mən sizə ilk növbədə koridor sahəsini təqdim edirəm, daha sonra isə sizi otaqlarla tanış edəcəm. Evimiz 3 otaqlıdır, bir daha bildirim. Evimizin qiyməti start olaraq 43 min azayın nəzərdə tutulur. Hal-hazırda biz evimizin zal otağındayıq. Gördüyünüz kimi belə dövrlü şəkildə divar kağızları, aboylar seçilib. Ətraflı olaraq videoda qeyd olunan nömrələrlə əlaqə saxlayıb, gəlib yerində evlə tanış olub qiymətlər alaşa bilərsiniz, hörmətli izləyicilər. Bütün ev boyu divarlar qoşadaşdır, cütdaşdır, əlavə olaraq kombi xətləri çəkilmişdir. Mən sizə hər bir otağı ətraflı olaraq təqdim edəcəm ki, bütün suallarınıza cavab tapasınız. Bir daha bildirim ki, evdə hal-hazırda tamamlanma işləri gedir və ev təmiz şəkildə, səliqəli şəkildə alan şəxsə təhvil veriləcək, hörmətli izləyicilər. İndi isə biz keçək mətbəx otağına. Mən sizi mətbəx otağı ilə tanış edim. Biz hal-hazırda mətbəx otağındayıq. Bu otaqda gördüyünüz kimi geniş və işıqlıdır. Pəncərədən birinci işıq düşür. Ümumilikdə mətbəx otağına rahatçılıqla məişət avadanlıqlarınızı, o cümlədən mətbəx mebelinizi yerləşdirmək üçün çox geniş sahəmiz var. Bu bizim mətbəx otağımızdır. Baxın, hörmətli izləyicilər, hər bir şey yerli yerindədir. Təmir zamanı bütün nüanslar nəzərə alınmışdır və pəncərəsi öz həyətinə açılır. Gördüyünüz kimi otaqlarımız genişdir, işıqlıdır. Ümumilikdə 2 sotdadır evimiz və evin öz sahəsi isə 100 kvadrat metr təşkil edir. Bu bizim ikinci otağımızdır, yataq otağımızdır. Bu otaqda gördüyünüz kimi tam olaraq səliqəli şəkildədir. Əlavə olaraq bir daha bildirim ki, evimizin qiyməti start olaraq 43 min azaya nəzərdə tutulub. Bu qiymət start qiymətdir. Real müştərilər, kanalımızdan gələn müştərilər üçün xüsusi endirimlər nəzərdə tutulub. Əlavə olaraq videonun şərh bölməsində öz suallarınızı və şərhlərinizi bu evlə bağlı yaza bilərsiniz. Mən sizə ətraflı olaraq otaqları geniş şəkildə təqdim edirəm ki, bütün suallarınıza cavab tapasınız, hörmətli izləyicilər. Bu bizim ikinci otağımızdır, yataq otağımızdır. Bütün otaqlarda təmir işləri əla səviyyədə görülmüşdür. Ümumilikdə bir daha bildirim ki, ev 3 otaqlıdır. Bu bizim sanitar qovşağımızdır. Baxın, sanitar qovşaqda da kombi radiatorları üçün xətt ayrılıb. İndi isə mən sizə sonuncu otağımızı təqdim edəcəm.
Bu bizim üçüncü otağımızdır. Bu otaq da bizdə yataq otağıdır. Təmir zamanı hər bir şey nəzərə alınmışdı. Yerləşdiyi yer, bir daha bildirim ki, Binəqədidə əsas yoldan təqribi olaraq 100-150 metr məsafədədir. Sakit bir küçədir. Yəni, avtomobil səsi, uğultusu sizi narahat etməyəcək. Əlavə olaraq dayanacağa, marketlərə və s. digər yaşı obyektlərinə yaxın bir ərazidədir. Qiymətimiz 43 min AZN-dir. Bu qiymət start qiymətdir. Əlavə olaraq videonun altında şərh bölməsində öz suallarınızı yaza bilərsiniz. Kanalımıza abunə olun və belə gözəl evlərlə ilk növbədə siz tanış olun, hörmətli izləyicilər. Diqqətiniz üçün təşəkkür edirik, sağ olun.